Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən çıxışıma başlamışdan əvvəl Osmanlı İmperatorluğu dövründə işlənən bir məşhur sözlə başlamaq istəyirəm. Osmanlı İmperatoru dövründə belə bir söz var idi. Təhqirə təhqirlə cavab verməzlər. Təhqirə yumruqla cavab verərlər. Yumruqla. Təhdidə isə qılıncla cavab verərlər. Bu yadınıza qalsın, mən bu dediyim sözü açım sizin üçün. Yəni nə demək istəyirəm və nəyə görə bu misalı mən çəkdim. Bir misal da var, bizə tez-tez işlənilir. Mən bunu indi bir qədər yüngül formada demək istəyirəm. Deyib, baş surəsini əvvəldə oxuyuruq, əvvəl surəsini axırda oxuyuruq. Yəni o şey ki, vaxtında biz hisslənməliydik, hisslənmədik, əsəbləşmədik, etirazımızı bildirmədik. İndi isə birdən-birə etiraz bildirməyə başlamışıq. Bu bir qədər qaranlıq və bu heç bir siyasətçi, heç bir siyasətlə məşğul olan adam, heç bir vəzifəli şəxs, heç bir təyin olmuş deputatlar, heç kim mənə izah edə bilməz ki, nəyə görə birdən-birə hadisələr belə şəkil aldı. Biz illər öncə bizə bu Jirinovski, indi onun haqqında mən danışasıyam. Bizə demişdi ki, qoyun Azərbaycanda 8 milyon qoyun yaşayır. Və onun bu sözlərinə biz heç birimiz etirazımızı bildirmədik. O deputatlar ki var idi, o dövrlərə deputat idilər, yanaqlarından yağ damır. Bu dövrlərə deputatdılar. O dövrdə də vəzifə tuturdular, bu dövrdə də. Niyə cavab vermədilər? Belə çıxdı ki, biz öz qoyunluğumuzla barışdıq. Heç kim buna cavab vermədi. Nə rəsmi, nə qeyri-rəsmi. Qeyri-rəsmi cavab verməsi bu mənasız bir söz idi. Qeyri-rəsmə cavab versin ki, mən o zaman qeyri-rəsmi adam idim. Bir məqalə yazmışdım ki, Azərbaycanda hakimiyyət gərək millətçilərə verilsin. Sonra mən ardını gözləmədim, mənə gözləyə bilər. Özüm ərizə yazdım, işdən çıxdım. Bu olmuşdu, biz bəlkə də bir 15-16 il bundan əvvəl. Mən cavab verə bilərdim, amma ki, rəsmi adam deyildim, adı adam idim. İndi də adıyam, indi də rəsmi adam deyiləm. Amma artıq vəziyyət dözülməzdi. Bilirsiniz, o zaman bizə dedilər qoyun. Jirinovski dedi ki, Azərbaycanda 8 milyon qoyun yaşayır. Bu sözü deyəndən sonra heç kim ona etirazını bildirmədi. Bir qədər ötdü, Jirinovski gəldi Azərbaycana. Təsirə verilirsiniz, o qoyun dedikləri bunu qarşıladılar gül kisəklə. Bir təmtıraqlə bunu qarşıladılar. Güllə, kisəklə, təmtıraqlə bunu qarşıladılar və apardılar bunu yedirtməyə, içirtməyə. Yedirtdik, içirtdik. Gedəndə də hələ bir təyyarəsində bunun balıq da qoyduq, ikra da qoyduq, hədiyələr də qoyduq, hər şey qoyduq. Bilirsiniz nəyə görə? Ona görə ki, bu bizim borcumuzdur. Biz həmişə Rusa yaltaqlanmalıyıq. Hər şey elədik bundan ötürü. Bu da deyir ki, yəqin bunların xoşuna gəlib qoyun sözü. Bilirsiniz, üzr istəyirəm, bir kəlmə deyim mən atamdan. O bir söz deyib poemasında. Lap yaxşı eləyib əvvəldən bizə. Biri baran dedi, biri xər dedi. Cənubi Azərbaycanda bizə xər deyirlər, Türkiyə xər. Rus da bizə baran dedi. Və biz də bu sözü udduq. Bir söz demədik. Ötdü üstündən. Bu səfər Jirinovski artıq bir qədər də həddini aşdı. Bizə barmaq silkələdi. Fikir verin. İlxam, əlini belələdi. Fikir verirsə, bu bir qədər ağır sözdür. Və sözünü onunla əlaqələndirdi ki, sən o yerində oturmağını özə sənlə danışırdın. Sənin orada oturmağına səbəb bizik. Biz olmasaydıq, Biden səni 2 həftəyə çevirərdi. Bu sözü həzm eləmək çox ağır məsələdir. Hər ölkənin öz mentaliteti var, öz düşüncə tərzi var, öz qüruru var, öz mənliyi var. Bu sözü ola bilsin ki, deyək ki, bilmirəm, kimə demək, Vietnama demək olar, Mazambika demək olar. Mənə necə məsələn, amma biz bunu udduq. Biz nə edək əvəzində? Biz əvəzində nota yazıb göndərdik. Bilirsiniz, nota yazmaq nə deməkdir? Bilirsiniz, belə söz deyirlər, millət də ola bilsin ki, başa düşmür və o qədər get-gedə savasızlıq baş alıb gedir ki, o qədər təhsil zəifləyib ki, heç kim də bilmir. Hamıda bir söz var, nota yazıb vermişik. A, qardaş, nota nə olan şeydir, onu bilən yoxdur. Notada nə yazırlar, deyib bilmirəm. Notada nə bildirirlər, deyib onu bilmirəm. Onda mən məcburam sizə nota nə deməkdir, onu izah edeyim. Bilirsiniz, bu nota başqa məsələdir, məktub başqa məsələdir. Bunların bəzən yerini səhv salırlar. Mən bir şey xahiş eləyərdim. Bu müxalifətçilər ki var, əsil müxalifətçilər var, əsil. Demirəm, müxalifət libasına giyinmiş müxalifətçilər yox, əsil müxalifətçilər, müxalif fikirlər. Mən müxalif fikirliyəm və bacardığım sahənin bacardıqca mən millətimə izah eləmək istəyirəm. Nə bilirəmsə onu izah edirəm. Mən də bildiyim sahə bu diplomatiya sahəsidir.
Digərlər nəyə bilirsə başa salsınlar. Bu nota nə deməkdir? Notanın da formaları var. Bilirsiniz, nota bir diplomatik məktubdur. Bunun blankda olur, nota blankında olur. Qəlblə, peçatla, ştampla, hər şeylə. Və bu əsas hansı bunu ciddiyə almalıdırlar. Buna deyirlər verbal nota. Yəni bu ciddiyə alınmalıdır. Bilirsiniz, bu bilinməlidir ki, nə olan şeydir. Bu əsas məsələdir və tələb olunandır. Verbal nota. Bunu hər adam bilmir və danışırlar. Və həmin bu necə deyirlər? Form notanın da özünün formaları var. Əgər səhv etmirəmsə, bu formalardan biri protestdir, birincisi. Yəni etiraz, manifest, ultimatum, diplomatik peripiska. Biz necə deyirlər? Manifest verə bilməzdik. Biz ancaq ultimatum verə bilərdik. Bir də protest. Nota həmin olmalıdır bu formada. Bilirsiniz, nota nə deməkdir? İndi əgər bir nota göndərmişiksə, notanın da formasını xalqa demirlərsə, onu mən izah eləyim. Nota yazılır, adətən 3 abzas olur notada. Başda yazılır kompliment, nə? Yəni ki, Azərbaycan Xarici İşlər Nazirliyi sizə məktub yazmaqdan şərəf duyur. Stop, nə deməkdir? Şərəf duyur. Yəni belə çıxır ki, siz məni hədələməkdən mən şərəf duyuram. Əvvəl bu gedir. Adı notada. Adı notada, adı notada gedir ki, Azərbaycanın Xarici İşlər Nazirliyi bizi hədələməyinizdən şərəf duyuruq. Mən belə tərcümə edim bunu. Sonra gəlir mövzu, məğzi. Nə demək istəyirəm? Aşağıda yenə yazılır ki, fürsətdən istifadə edib bir daha sizə təşəkkürümü bildirirəm. Nə təşəkkürü bildirirsən? Təhlil olunmağımıza. Mən belə başa düşdüm. Onda açın, deyin ki, nə göndərmisiniz siz? Verbal notadır, bunun ultimatumu, bunun protestidir, bunun nə bilim manifestidir. Bunun hamısını demək lazım. Millət bunu bilməlidir ki, bizim prezidentimizə hədə qorxu gəldilər. Amma biz nota göndərmişik. Notanda mən demişəm, nota olur 3 abzas, kompliment, ortada mövzu, məğzi, bir də yenə kompliment. Əgər mənə hədələyiblərsə, mən niyə ad nota göndərməliyəm? Mən ultimatum göndərməliyəm. Ultimatum ya da protest ən yüngül formasında protest göndərməli. Bu diplomatiyanın məktublarının formalarını mən dedim sizə. Amma bunu xalqdan gizlədirlər. Sonra dedilər ki, çağırıblar Rusiyanın Xarici İşlər Nazirinin, özür istəyirəm, səfirin, müvəqqəti işlər vəkilini çağırıblar, səfirliyin. Ona veriblər. Mən bunu inanmıram buna. Ola bilsin ki, özümüz gedib vermişik. Rusiyanı ayağımıza çağırmağa bizdə elə cəsarət yoxdur. Biz protest verməyə cəsarətimiz yoxdur. Ultimatum verməyə cəsarətimiz yoxdur. Sonra bu Jirinovski görür nə deyir? Deyir ki, yəni ki, biz olmasaydıq, olmasaq əgər sizi 2 həftəyə devirərlər, necə ki Amerika çalışdı, Paşinyanı devirə bilmədi. Biz qoymadıq. Əvvəla buradan deyirəm, Jirinovski, ay sən özün öləsən. Çox çalışdınız Paşinyanı devirməyə, devirə bilmədiniz. Bilirsiniz nəyə görə? Ona görə ki, Paşinyan 99%-dən səs toplamayıb. Çünki orada Məzahir Pənohov yoxdur. O 54%-dən səs toplayıb. Ona görə sonra devirə bilmədiniz. Və deyir, devirə bilməzsiniz. Çünki onun arxasında ermənilər durur. Demədim erməni milləti ya, ermənilər durur. Bir də yenə kənara çıxıram. Bunu hər dəfə mən deyirəm ki, yadınıza qalsın. Erməni adında millət yoxdur. Erməni adında xalq yoxdur. Bunlar nə dövləti olub, nə milləti olub, nə torpağı olub, yox. Bunu Cənubi Qafqaza Rusiya zorla gətirib salıb ki, burada bütün türk xalqlarına hədə qorxu gəlməkdən ötürü. Bu çox xain bir məxluqlardırlar, insan toplumlarıdır, ermənilər. Bilirsiniz, bunlar Osmanlının tərkibində idilər. Osmanlı laxlayan kimi birə, zəifləyən kimi Osmanlıdan çıxdı bolşeviklərə. İndi bu saat bolşeviklər laxlayırlar. İnşallah o günü görəcəyik. Lap laxlasınlar. İndi artıq üst tuturlar qərbə tərəf. Bilirsiniz, bunların niyyəti budur. Rak xəstəliyidir ermənilər. İndi qayıdıram əsas məsələyə. Biz hansı necə oldu ki, 8 milyon qoyun deyiləndə millət yumdu, bir söz demədi. Amma bir nəfəri şəxsiyyətinə toxunanda dərhal bizdən deməli bir iki nəfər qeyri-rəsmi, 2-3 nəfər də qeyri-rəsmi. Mən rəsmilərdən hələ görməmişəm. Etirazını bildirsinlər. Deməli bir nəfərin şəxsiyyəti, ləyaqəti 8 milyonun artıqdır. Mən belə fikirləşmirəm. Mən belə düşünmürəm. Bu bir. İkincisi, onda belə çıxır ki, o bir nəfər də nota yazıb göndərib. Şərəf duymaq şərti ilə ki, notada izah edin necə yazılır. Onda belə çıxır ki, Rusiyada yatırılan milyardlar, milyonlar, trilyardlar, deməli, şəxsiyyətin şəxsiyyətindən artıqdır. Bir şəxsin şəxsiyyətindən artıqdır deməli. Udmaq olar. Ona ultimatum vermək lazım idi.
Bunu qoydum bir tərəfə. Yaddan çıxartmağa çalışırlar İskəndər məsələsini. Güya biz məktub yazdıq, Rusiyada araşdırırıq. Nə oldu? İndi mən soruşuram, nə oldu? İskəndər atmışdılar. Nə oldu? Onun cavabını verdilər. Verməyəcəklər də. Bəlkə deyiblər ki, nə danışırsınız? Kimsiniz bizə bunu tələb hesabatını istəyirsiniz bizdən? Baxın, məsələ bundadır. Ona görə ki, Azərbaycançılıq düşüb 100-cü plana. Millətçilik düşüb 1000-ci plana. Əsas plan bilirsiniz nədir? Bunlardan ötürü. Pul, yatırım. Xaricdə yatdırdıqları pullar. Mənim şəxsimə siz təhqir edə bilərsiniz. Mənim şəxsimiz nə isə deyə bilərsiniz. Tək ki, mənim milyonlarım sağ-salamat qalsın. Məsələ bundadır. İndi qonu qoyduq bir tərəfə. Bu sözü deyəndən sonra bizim Moskvadakı bir müğənnimiz var, Polad Bülbüloviç. O nə işlə məşğuldur? O niyə etirazını bildirmədi? O niyə bir kəlmə söz demədi? Axı, bilavası bunun vəzifəsi idi. O özü nota göndərməli idi, həmin komplimentlərlə bərabər. O niyə bunun cavabını vermədi? Bilirsiniz nəyə görə? Çünki Polad Bülbüloğlu da qeyri millətdəndir. Bunun damarlarında bilinmir. Gürcü qan axır, erməni qan axır, gürcü yahudisini qan axır. Əsas anadan mən sayıram. Bəli, bilinmir nə millətinə münasibdir, məxsusdur. O səsini çıxartmır, otur belə baxır. Bilirsiniz, səfirliyə, ümumiyyətlə Xarici İşlər Nazirliyi bilirsiniz nə deməkdir? Bir millətin, bir ölkənin şah damarı deməkdir. Ona bu cür soyuq yanaşmaq olmaz. Polad Bülbüloviç oturub baxır ki, mən neyniyim? Səsini çıxartmır. Onun ikili vətəndaşlığı da var, həm Rusiyanın vətəndaşlığı, gözdən pərdə açmaq üçün həm Azərbaycan vətəndaşıdır. Çoxdan Moskvada, Podmoskovyada villaları da var, maşınları da var, obyekti də var, hər şeyi var. Öz bura qayıtmayası da, qayıtmayacaq bura. Necə ki, bura qayıtmadı, Azərbaycana qayıtmadı. Ondan əvvəlki var idi, Ramiz Rızayev var idi, işləyirdi, səfir. Moskvada yaşadı, yığdı altını doldurdu, qaldı Moskvada. Sonra gəldi Polad Bülbüloviç, doldurub altını bu da qalasıdır. Bunlar haqqında bir söz deyən yoxdur. Bunlara deyən yoxdur 5-ci kolon. Sima vardı Eyvazova. O da Moskvanın vətəndaşıydı. Necə deyərlər, əri də erməni idi. Yığdı altını, getdi qaldı Fransada. Yaşadı, öldü, qaldı, bir xəbərim yoxdur. Eldar Quliyev var idi. KGB-nin polkovniki. Getdi Amerikada bizi təmsil elədi. İndi bu saat qaldım orada. Moskvada qaldı. Bunları millət maraqlandırmır. Bilirsiniz nəyə görə? Çünki milləti maraqlandırmalı olan adamları millət maraqlandırmır. Bunları manqurtlar maraqlandırır ki, elə adamları mən səfir göndərim, elə adamları gətirim diplomatik sahəsinə ki, bunlar bilməsinlər millət anlayışını, qanmasınlar. Mən bilirəm ki, hər hansı bir Xarici İşlər Nazirliyində elə adamları yığmalıdır ki, milli qan olsun, milli təfəkkür olsun. Bu yoxdur bunlarda. Polad belə, Polad təsəvvür edir ki, orada Moskvada bir qədər qarşı durumu olmuşdu ermənilərlə. Polad bunları yığdı, nədirsə yaxşıdır. Dedi ki, sizin çörəyiniz buradan çıxır, özünüz yaxşı aparın. Bu bilirsiniz nə deməkdir? Qul psixologiyası. Siz burada qulsuz. Səsini çıxartmayın. Səsini çıxartmayın. Siz burada qulsuz. 3 milyonsuz. Çörəyiniz buradan çıxır. Bu bizə yerdirlər qul psixologiyasını. Qeyri millətlərin əli ilə. Bəli, mən deyirəm, Polad Bülbüloviç. Bir adam ki, özünə qoyur, təxəllüs bülü götürür, Bülbüloviç. Çünki də siz Murtuzayevs bu eşim tanımayacaqdır. Bülbüloviç deyən kim bunu tanıyırlar. Bu gəh konsert verir Moskvada, gəh gedir Siyomkaya çəkilir, işə getmir, gedir Siyomkaya, mən Siyomkadayım, gəh şıllaq atır, gəh mahnı oxuyur. A, qardaş, səhnə səhə belə əzizdirsə, niyə gəlmirsən bu sahaya? Bu saha ağır sahadır, bu sahanı sevmək lazımdır. Və heç kimi ixtiyar verilməyib ki, bu sahanı belə məhv eləsin. Yaxşı, bura gəlib qoydular, bir nəfər piyadanı qoydular bura, Xarici İşlər Naziri. Bu adam piyadadır, bu adam işi bilmir. Bundan artıq üçün tələb eləmək olmaz. Bu adam işi bilmir. Təzə sahədir bunun üçün. Qəsdən bunu gətirib qoyublar ki, işi bilməyən adam olsun. Bunu kim qınıyırsa qınanılsın ki, işi adam bilmir. Bunun yanında da var, 3-4 mavin var. Bu mavinlər də hər biri 25 ildir mavin işləyirlər. 25 ildir. Bunlar da işi bilmirlər. Bilmirlər nə yazacaq? Çünki heç biri xaricdə işləməyib. Heç biri xaricdə işləməyiblər. Mənsub olduqları torpaqlarına görə qərib olublar nazir mavini. Bilirsiniz, bunlar heç bir iş görmürlər, işi də bilmirlər. Səfirlik nə olan şeydir, səfirliyin qapısı harada olur, konsulun qapısı harada olur, səfirlik nə qədər iş görməlidir, səfirlik nə eləməlidir, belə şeyləri bilmirlər. Bizim diplomatiyamız bərbat haldadır və bunu da qəsdən ediblər. İndi ona qayda isəyəm, nə qədər qəsdən ediblər. Və ermənilərlə azərbaycanlıların orada qarşı durması olanda Lavrov qəbul edir hər iki tərəfdən, hər iki tərəfdən. Ermənilər tərəfdən kimi qəbul edir? Ara Abramyanı. Təsəvvür edin. Ara Abramyan gəlib danışdı Lavrovla. Problemlərini dedi, Lavrov yola saldı. Bizimkilər dedi, bəs niyə bizdən adam qəbul edir Lavrov? Dərhal Polad düşdü əl-ayağa, kimi göndərdi? Nisanov,
Qodnisanov bir Yahudini gönderdi, Quba Yahudisini. Doğrudan mənim orada bir Azərbaycanlım yoxdur, 3 milyonum içinde bir Azərbaycanlı yoxdur ki, gedin mən təmsil edersin. Bu faciye deyim, mənim milletimi, diasporumu təmsil edir Qodnisanov. Gedib Lavrovla görüşüm, nəyə görə? Bu nə, nə, necə oldu bu uduruq, bunu yiyirik biz? Bilirsiniz, məsələ orada gəlib çatıb ki, indi, bilmirik ki, gözə görünən düşmən hansıdır, gözə görməyən düşmən hansıdır. Təsəvvür edin bir məsələni deyim sizə. O gündə bir nəfər çıxıb danışır, mən ad çəkmirəm. O bir söz dedi. Dedi ki, prezident islahatlar eləmək istəyir, düzəlişlər eləmək istəyir, amma 5-ci kolon bunu qoymur. Bu 2-3 ildə təzə termin düşüb ağzınıza, 5-ci kolon. 5-ci kolon nə olduğunu mən həm adını yaxşı bilirəm. Bu qaldı İspaniya dövründə. 5-ci kolon Ramiz Mehdiyevdən, Ələsinovdan başqa 3 nəfərin adını çəksin mənə, mən deyim ki, sən düzdürsən. 5-ci kolon belə bir anlayış var. 5-ci kolon deyə bilmirsənsə, mən deyim 5-ci kolon kimlərdir? Kim ki deyir ki, rus məktəblərinin sayı artırılsın, övladdan rus çox durur, bu 5-ci kolon nümayəndəsidir. Bu bir. Kim ki deyir ki, müharibə qurtarıb, 5-ci kolon nümayəndəsi odur. Gündə bir şəhid gəlir. O deyən kim ki, müharibə qurtarıb deyənlər var, övladlarını göndərsinlər. Niyə göndərmirlər? Kim ki deyir ki, rus sülh maramlıdır, səhvdir. Bak, onlar 5-ci kolondular. 5-ci kolon nümayəndələri bulardılar. İndi mən deyəcəm, nəyə görə bizim millətin, bizim şuurumuzu belə əlimizdən almaq istəyirlər. Əsas məsələyə hələ mən gəlməmişəm. İndi mən üzr istəyirəm, əziz seyircilərdən. Mən istəyirdim bir iki kəlmə söz deyim Jirinovskiya. Yəni öz dilində məcburam deyim ki, özü başa düşsün. Valod, sluşi, jirni svinya, starı asol. Ты когда-то нас обозвал баранами. Но я не понимаю, почему-то все мы промолчали. Прошло некоторое время, ты еще начал наглеть. Уже в настоящее время твоя наглость не имеет предел. Что угодно ты ворчишь, гавкаешь, что угодно говоришь. И одно слово у тебя во рту. Свобода слов, демократия, что я хочу могу сказать. Даже уругал Байдена, потом, не знаю, Трампа. Это твое личное дело. Каждая нация, каждый народ имеет свою гордость, свой менталитет. А теперь я тебе говорю. Ты воняешь, как свинья. Ты свинья. И воняет твоя нация, как свинья. Каждый месяц мы отправляем для вас икру, рыбу, потом деньги, потом не знаю, что угодно. Сами умираем с голода. Отправляем вам. Этот раз, этот месяц, я тебе отправлю, знаешь что, намордник. Если у вас там дорого стоит намордник, я за свой счет куплю намордник, что тебе надели на твой паст. Тебе говорю, это Вагабзаде Исфандияр, Бахтияр Аглы. Я не простой человек. Я доктор наук, профессор по филологии. Когда ты ерундой занимался, не знаю где-то, в каком-то дыре, я в Афганистане выполнил ваш оккупационный долг, интернациональный долг. Я там кровь проливал в Афганистане, когда ты весь русский народ, нация ерундой занимался. В голове с Путиным. Я чрезвычайный полномочный посол. Работал в Пакистане, Швейцарии, в Молдове, Белоруссии. Афганистан, я уже сказал. Я работал для вас в Иране. Знаю, чем занимаются русские свиньи. Они ерундой занимаются. Они воняют. Уже ваш вонь, как сказать, распространяется на весь мир. Дышать невозможно. Знай свое место. Пересыс чок гарибеды. Bu, mən üzr istəyirəm, ola bilsin ki, bəzi kəlmələr də işlətdim mən orada, bayaq deyəndə Jirinovskiya cavab, amma bu lazım idi. Bu, adamı yerində oturtmaq lazımdır, amma çətin. Bir dəfə bizi bu təhqir elədi, bir dəfə hədələdi, üçüncü dəfə nə istəyə bilər? Amma təsəvvür eləyin ki, bu bizi söyəndən sonra, baran deyəndən sonra bizə. Bu, Jirinovski gəlmişdi Azərbaycana və bizim deputatlar, o bizim mənəm-mənəm deyən, Kişilər bunu qarşıladılar, deputatlar qarşıladılar, apardılar və başda Səməd Seyidov olmaqla. İndi Səməd Seyidov deyir ki, əgər Jirinovskinin üzü olsa, bir də bura gəlməz. Niyə üzü olmasın? Biz onun nökərlərinin yanına gəlir. Niyə üzü olmasın? Niyə üzü olmasın bu adamın? O gələsidir, gedəsidir, nə istəyir, onu da eləyəsidir. Biz onu nökəriyik və bu nökərçiliklə fəxr edirik biz. Fəxr edirik. Bu, biabırçılıqdır. Təsəvvür eləyin ki, Rus məktəblərinin sayını günlə-günə artırırıq biz. Məqsəd nədir? Hətta Rus məktəblərinin sayı gebsə rayonlara qədər. Rayonlarda da artıq Rus məktəbləri yayılır. Hamı Rusça bilməlidir. Bu siz məqsəd nədir? Mən bilə bilmirəm. Siz nə iş görürsünüz? Nəyə eləmək istəyirsiniz? Nəyə nail olursunuz? Ümumiyyətlə, bilirsiniz, tariximiz yaddan çıxır.
ədəbiyyatımız yaddan çıxır. Hamısı nəyə görə eləyirsiniz ki, gələn cavan nəsil öz tarixini bilməsin, ədəbiyyatını bilməsin, mədəniyyətini bilməsin, insaniyyətini bilməsin. Bir manqurtlar yetişir bu saat. Heç kim heç nəyi bilmir. Yeni manqurt nəsli yetişdirilir. Manqurtlar olmalıdır hamısı. Təsəvvür edin, mən nəyə görə bunu dedim? Rus məktəblərin sayı gündən günə artır və biz Rusun ayağının altında olmuşuq. Bu saat biz hal-hazırda Rusun ayağının altındayıq. Rusun ayağının altından çıxmaq istəmirik. Fikrimiz yoxdur. Bir məsələ mən sizə deyim. Kirovun devrindən bugünə qədər. Kirov oldu o vaxtda mən deyirəm. Səbət təzə qurulanda. Ondan sonra oldu, Kirovdan sonra Nəriman Nərmanov. Hərdən Nəriman Nərmanov tənqid edilir, amma Nəriman Nərmanov faciəvi bir adam olub. Faciəvi bir şəxs olub. Ondan sonra gəldi Levon Mirzayan. Levon Mirzayandan sonra gəldi, oldu Ruben Rubenov. Azərbaycanın birinci katibi. Yəni, bugünkü dilə tərcümə eləyəndə gəldi, oldu, necə deyərlər, prezident. Və təsəvvür edin ki, və nəhayət bu davam eləyə gəldi Mir Cəfər Bağırov, Mir Yaqubov, Mir Teymur Mir Yaqubov, bu gələ-gələ gəldi. Təsəvvür edin ki, Azərbaycan heç bir devirdə Rusun ayağının altında bu cür payandaz olmamışdı. Azərbaycanda bir nəfər var idi, olmuşdu birinci katib, İmam Mustafayev, İmam Daşdəmiroviç. Təsəvvür edin ki, bu əsl azərbaycanlı, görün nə eləmişdi İmam Mustafayev, Xruşovla ağızlaşmışdı, ilk adam idi. Xruşov buna qayıt dedi ki, İmam Yanizinal, Takazva isə nasionalist. O qayt ki, da, sətim ya qarjus, atı şəvinist. Demişdi bunu Xruşova. Bu saat bizdə belə şey deyən yoxdur. Putindən oddan qorxan kimi qorxuruq. Qorxan qorxur. Mən qorxmuram. Bəli. Təsəvvür edin ki, Mirzoyanın dövründə Rus məktəbləri belə təşəkkül tapmamışdı. Ruben Robinovun dövründə belə təşəkkül tapmamışdı Rus məktəbləri. Amma hindu Rusun qabağında biz əsirik. Qul olmuşuq Rusa. Bilirsiniz, mən saydım bir-bir, Mir Yaqubov, İmam Mustafayev, sonra gəldi Axundov. Axundov dövründə mərkəzi komitə deyilən bir yer var idi. İndi prezident administrasiyası. Bura gətirdilər, kimləri qoyurdular. Bilirsiniz, başları, beyinləri, düşünən beyinləri. Mən bir-iki misal gətirim, fikir verin. Cəfər Cəfərov var idi. Cəfər Cəfərov. Çox böyük alim idi. O harada işləyirdi? Nizami adına ədəbiyyat institutuna. Oradan gətirdilər, qoydular mərkəzi komitəyə katib. Bizim iki istinadgahımız var idi o zaman. Bir Yazıçılar İttifaqı, bir Ədəbiyyat İnstitutu. Bütün beyinlər, bütün başlar da burada cəmlənmişdi. Cəfər Cəfərov apardılar mərkəzi komitəyə, deməli katib, ideoloji üzrə katib. Əzim Rəhmədov, akademiyanın müxbir üzvü, o zaman deyəsən elmlər doktoru idi. Bu gəldi, ideoloji şöbənin müdürü oldu. Şəhəri Qurbanov, Nizami İnstitutundan gəldi, oldu, deməli mərkəzi komitənin katibi. Sonrakı devirdə, Ayaz Mütəllibovun devrində kimlər idi? Yenə başlar işləyirdilər. Tofiq İsmailov, Mithət Abbasov. Mithət Abbasov Esseri Elmlər Akademiyası müxbir üzvü idi. Təsəvvür edirsiniz, belə savadlı adamlar işləyirdilər. Və birdən-birə ayrıldılar ki, yox, başları gətirmək olmaz, beyinləri gətirmək olmaz. Əgər beyinləri gətirsək, yıxsaq bir araya, bunlar təhlükədir bizim üçün. Bu təhlükədən qaçmaq lazımdır. Necə eləyək ki, milləti yaddan çıxardıq? Həmən Cəfər Cəfərovları, ondan sonra Əzim Rəhmədovları, bunlar baş idilər, beyin idilər. Tarixlərini unutdurmaqdan ötürü, bunları ancaq və ancaq Rus məktəbləri və yaxud da oxumaq istəmirsinizsə, qaçın gedin buradan. Siz bizi artıq yüksüz. Və bütün cavanlar qaçır gedir buradan. Bir məsələyə fikir verin. Buradan hər gedən Azərbaycanlı oğlan, bir Azərbaycanlı qızının evdə qalıb qarıması deməkdir. Millət belə məhv olur. Bunu qəsdən elədilər hindiki hakimiyyət. 28 ildir bunu eləyir ki, iş olmasın, zavod olmasın, fabrik olmasın. Bu ixtiyarı kim verdi sizə? Siz bütün iş yerlərini bağladınız. Bu ixtiyarı kim verib sizə? Axı millətə nə vermişsiniz, ala bilmirsiniz? Axı heç nə verməmişsiniz, hər şeyini aldınız siz. Mən baxıram şəhərlərə, şəhərlərdə bir savadsız bir sözlərə rast gəlirəm. Bəzən çox ağlı sözlərə rast gəlirəm. Həqiqətən elə bilirəm ki, yazan bir alimdir, akademikdir, kimdir. Amma bəzən bir nəfər mənə yazıb ki, fikir verin. Deyir ki, insafla deyin də, qazın pulunu, işığın pulunu, suyun pulunu Putin artırmadı ki. Bu adama çatmır ki, biz hər il bacı xaraz veririk Rusiyaya. Əvvəl kimi verə bilmirik, daha neftdən gəlirimiz gəlmir. İndi pulu hardan çıxardıq? Camadın kürəyindən çıxardıq. Camadın kürəyindən çıxardırlar. İşığı da artırırlar, qazı da, suyu da, ərzaqı da, hər şey tək Rusiya razı qalsın bizdən. Rusiyanın qorxusundan. Bizim bütün cavanlarımıza qaçır gedir hamısı Rusiyaya. Və orada kişi xeylağı, neynəsin, məcburdur evlənməyə.
Üzür istəyirəm, yenə yadıma Sabir döyüşü. Deyir, nə çoxdur orada sevdiyin gök gözəl, appaq, məzahətli, vəzahətli, mədahətli madamlar. Onlardan birini alarsan, desə Rusul, nə çətin şeydir olarsan, boynunda bir xəstəs alarsan, İvan namını alarsan, Emilyanov olarsan, bu əməldən ucalarsan. Mən deyirəm, Sabir necə oldu bu dərdləri görə-görə 48 il yaşaya bildi? Mirzə Əcəli bu dərdləri görə-görə necə oldu yaşaya bildi 61 il? Biz ifacı için ifacəmizi dərd eləmirik bir özümüzə. Və bir dəmən bir şey məsələn demək istəyirəm sizə. Tez-tez çıxış edirlər, deyirlər ki, bu hakimiyyət getməlidir. Necə getməlidir? Bir misal gətirim sizə. Bir kişi gedir bazara, bazardan bir saat oğluyur, gəlir evə. Oğluna ver, get bunu sat. Oğlu gedir satmaq istəyəndə bunu əlindən oğurirlər saatı. Evə gəldi, qayıdır, kör peşiman. Atası deyir, ay oğul, satdın, deyir, satdım. Deyir, neçə yerdir, sən aldığın qiymətə. Necə bunlar gəlmişlər, hansı qiymətlə, o qiymətlə getməlidirlər. Əks səqdədə bizi faciə gözləyir. Təsəvvürün faciə gözləyir bizi. İndi nə oldu? Məlum oldu ki, o polis məsələsi, polislə deputatın vuruşma məsələsi. Nətər oldu? Necə oldu? Bilirsiniz, polis istədiyi adamı döyür. Onu heç nə deyə bilmirlər. Sonra məlum oldu ki, sən demə bunu yazıbmışlar, əvvəldən hazırlayıblar, artıq bu lazım adam deyil. Mən onu tanımıram, heç bir üzünü də görməmişəm. Amma məlum olur ki, istədiyi adamları belə şərləyib aradan çıxarda bilirlər bu hökumət, bu hakimiyyət. Bilirsiniz, bu saat bizdən hamı gedir, hamı qaçır. Qanun yox, qanun qayda yox, heç nə yoxdur. Millət məhv olub gedir. Biz nə düşünürük? Bir iş məsələni deyim sizə. Hamı buradan gedir. Ona görə rus məktəblərini artırıblar ki, oxusunlar, rus dilini bilsinlər və getsinlər. Belə ürəyiniz yanır millətə, başqa dili öyrədin. O gün baxıram mən sosial şəbəkəyə, görürəm Moldovanın prezidenti, o cavan qadındır. Çıxış elədi, bir söz elədi, deyir ki, öz məktəblərimdə itin dilini tədris elətdirərəm, rus dilini tədris elətdirmərəm. Gürcüstan deyir ki, itin dilini mən tədris elətdirərəm, rus dilini tədris elətdirmərəm burada. Bəsdir, mən Rusdan yığılmışam boğaza qədər, xıttaya qədər. Bütün hamı, bu Jirinovski ki, belə hürdü üstümüzə ya, hürə bilərdi Baltikan ölkələrin prezidentin üstünə. Dağıdardılar Jirinovskini, özür istəyirəm. Ancaq çatır gücü bizə, bizə nə isə deyə bilər. Paşinyan söz deyə bilməz Jirinovski. Dedi ki, biz saxladıq Paşinyanı. Onun qəbul qalıb artıq yerində. Bilirsiniz, bu ancaq kimə çatır gücü, bilir, o da bilir kimə nə demək lazımdır. Bilir ki, buna cavab verən olmayacaq. Kimin dili qısadırsa Rusun yanında, onu nə istin demək olar. Türkmənistan ləğv elədi Rus məktəbinə. Ukrayna Rusya danışanlarının cərimə eləyir. Qorxun ki, belə bir tarix yaratsınlar. Güya bizim kökümüz gedib bağlanır Slavyanlara. Onu da eləyərlər bunlar. Nə də sənz eləyərlər. Milli kadr lazımdır, milli kadr. Bunlar nəyə görə bunu yetişdirdilər ki? Təsəvvür edin, ötən çıxdı mən demişdim ki, Qoruqdan gətirirlər asan xidmətə, asan xidmətdən gətirirlər, nə bilim, Bravoya, Bravodan Xarici İşlər Nazirliyinə. Bilirsiniz nəyə görə? Çünki özləri gəldi gedərdilər. Bilirlər ki, bu gün sabah gedəsidirlər. Az qalıb o vaxtda, inşallah. Bunlar gedəndən sonra kadr olmasın Respublikada. Desinlər, gördünüz, biz siz də oluna bilmirsiniz siz. Xarici İşlər Nazirliyinə nota yazır, göndərir, ultimatumun əvəzinə. Və bunun baş salam da yoxdur. İndi deyəcəyim söz o qədər də ürək açan deyil, Türkiyədə olan hadisələr. Türk türkdür, türk biz özümüzük. Mənim rəhmətli atam deyərdi ki, bir millət, iki dövlət. Bunu atam deyib 91-ci ildə. Bir millət, iki dövlət. Biz onu gördük. Bir millət, iki dövlət olduq. Amma bu, indiki bu vəziyyətdə mən çox heyfsənirəm ki, o türk dilli xalqlar nəyə görə yardım eləmədilər? Türkiyənin başına gələn bu müsibətə. Nəyə yardım eləmədilər? Doğrudan mı bunların hər birinin bir yangın söndürən maşını yox idi? Göndərməyə. Neyse, Allah türkü qorusun. Türk türkdür. Allah türkü qorusun. Türk həmişə bəlalardan çıxıb, bununla da çıxacaq. Və Rəcəb Tayyib Erdoğan dedikləri kimi, bizim bağrımızı yaranın biz sökərik, öldürərik, məhv edərik, tapdalayarıq. Və o gün olacaq, inşallah ki, biz Turan dövlət yaradaq. Bu Rusiyanın ən çox qorxduğu məsələdir, Turanizm. Turan olacaq, istəsəniz, istəməsəniz də. Gecəkdən bu qədər.